Tovuz rayonu istiqamətində mövqelərimiz atəşə tutulub. Ermənistan Silahlı Qüvvələrinin bölmələri martın 2-si saat 20:50-dən 21:16-yədək Tovuzqala rayonunun Çınarlı yaşayış məntəqəsində yerləşən mövqelərindən Azərbaycan ordusunun Tovuz rayonunun Köxənəbi və Əsrik Çırdaxan yaşayış məntəqələri istiqamətində yerləşən mövqelərini müxtəlif çaplı silahlardan atəşə tutub. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Qeyd olunan istiqamətlərdə yerləşən bölmələr tərəfindən adekvat cavab tədbirləri görülüb. Azərbaycan ordusunun sıralarında şəxsi heyət və texnika baxımından itki yoxdur. Hazırda bu istiqamətlərdə vəziyyət sabitdir, əməliyyat şəraiti bölmələrimizin tam nəzarət altındadır.